Salam değerli izleyicilerimiz, her vaxtınız hayırlı olsun. Bugün size Masazır qəsəbəsində yerleşen çok güzel şəxsi istifadə için tikilmiş 8 otağlı paket kupsalı 2 sot yarım torpaq sahəsində inşa edilen çok güzel bir həyət evini sizlere təqdim edirəm değerli izleyicilerimiz. Həyətin sahəsinə rahat şekilde bir neçə avtomobil daxil olabilir. Otaq sayı çoxdur ve genişdir. Qoşadaş ilə tikilib. Evin də torpağın da kupçası var. Paket sənəd olan, sənədləri tam qaydasında olan bir evdir. Evin dörd bir tərəfinə, yanına, arxasına keçmək mümkündür. Ünvan Masazır qəsəbəsi. Masazırda 2 saylı məktəbin yaxınlığında, Abşeron Gənclər şəhərciyindən yaxın, Bakı-Sumqayıt şosesinə yaxın məsafədədir. Dəyərli izləyicilərimiz, baxın, belə bir həyət yanı sahəsi var. Həyətində gələcəkdə bisetka da düzəldə bilərsiniz. Burada gül ağacı yerləri əkilib. Çox gözəl evdir dəyərli izləyicilər. Bu istiqamətdən də yanın arxasına keçmək mümkündür. Kommunalları, qazı, suyu, işığı, kanalizasiyası var. 8 otaqlı dəyərli izləyicilər həyət evidir. Qiyməti də sahəsinə görə, tikilişinə görə çox sərfəli bir qiymətdir. Evə daxil olduqda sağda yerləşir. Baxın, belə bir boş bir sahəsi vardır ki, burada paltar şkafı rahatlıqla yerləşdirə bilərsiniz. Geniş xolu var. Üstünlüyü dəyərli izləyicilər Sanuzeli və Santar qovşağı ayrı-ayrıdır. Birinci mərtəbə yerləşir. Mətbəx, 2 yataq otağı və 1 qonaq otağı. İlk öncə mən sizə bu evin mətbəx hissəsini təqdim edim. Mətbəxi çox genişdir. Pəncərəsi öz həyətinə baxır. TV xəttinə kimi çəkilib. Kombi xətti var. Və hər bir otağın üstünə kimi var. Döşəməsi polluq taxtadır. Dəyərli izləyicilərimiz, şəxsi tikili evdir. Sadəcə, yəni alınıb, təmir olunub satılır. Yəni, satış məqsədi ilə tikilən bir evdir. Satış məqsədi ilə heç kim bu boyda, bu genişlikdə belə bir ev tikmir. Pləkanlar da manat betondur və qoz ağacından yığılıb pləkan. Deməli, burada yerləşir bir yataq otağı. 2 pəncərəsi vardır ki, öz həyətinə baxır. Otaqlar çox genişdir, super bir evdir dəyərli izləyicilər. Satışda belə bir ev yoxdur. Qiymət 128 min manatdır. İndirim olacaq. Bir daha nəzərinizə satdırıb, Masazır qəsəbəsində 2 saylı məktəbin yaxınlığındadır. Bu istiqamətdə yerləşir Santa qovşağı, burada isə yerləşir Sanuzeyə. Sanuzeyə çox böyüdür. Duşqabı ilə yığdıra bilərsiniz, tam rahat şəkildə. Oturuşmuş bir evdir, illərin evidir, dəyərli izləyicilər. Kommunallara daimidir, qazı, suyu, işığı, kanalizasiyası var. Sənədlər tam qaydasındadır. İpoteka krediti hazır olan şəxslər üçün gözəldir, təklifdir. İpoteka ilə evi ala bilərsiniz. Qonaq otağında deməli 3 işıq düşən pəncərəsi var. Kanserə xəttinə kimi çəkilir. Təmir yenidir. Amma tikiliş, yəni köhnədir ki, oturuşmuş bir evdir. Təmir yenilənib. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir deməli 5 otaq. Otaqdan boldur deməli. Manat beton qalınlığına baxın dəyərli izləyicilər. Yüksək keyfiyyətlə tikilmiş bir evdir həqiqətən də. Dikilişinə söz ola bilməz. Ana yoldan, trasdan, haradasa kilometr yarım məsafədədir. Yaxınlığında məktəb, market var. Ətrafı tam yaşayışdır. Sakit bir yerdir. Sumqayıt yoluna da Abşeron Gənclər şəhərcinə yaxın məsafədədir. Gənclər şəhərcinin arxa tərəfinə düşür. Demək olar ki, yol asfaltdır. Geniş xol, bir otaq. Baxın, otaqları hamısı genişdir. Otaqdan boldur. Bu evdə hamıya yer var. İkinci otaq. Eyni qaydada sanitar qovşağı ilə sanuzel ayrı-ayrıdır. Baxın, burada da yeri var. Yaxşı olar ki, gəlib yerində baxasınız. Bu genişlikdə bu qiymətli ev yoxdur. 128 minə 8 otaq ev yoxdur. Şəxsi tikili yeni təmirdə belə bir ev yoxdur. Sənədlər də tam qaydasındadır. Yəni, ipoteka ilə götürsəz, bank bu evə yaxşı pul verər ki, yəni, həm sahəsi genişdir, otaqları çoxdur və geniş eyvan. Eyvanda da stol qoyub əyləşmək olar. Həyətyanı sahəsi baxın belədir. Rahat şəkildə 7-8 avtomobil daxil ola bilir. Buyurub zəng edib, maraqlana bilərsiniz, dəyərli izləyicilər.